Salam, axşamınız xeyir olsun. Hadisənin saat 23:15 olan buraxılışını təqdim edirik. Studiyada mənəm Zülfiyyə Elmanqızı və olduqca acınacaqlı bir xəbərlə buraxılışımıza başlayırıq. İki qardaş hərbi xidmətdən dönən zaman qəzaya uğrayıblar və onlar qohumlarını evlərinə aparıb şadyanalıq edəcəkdilər, ancaq ömür vəfa etmədi. Daha doğrusu, dəhşətli ailə faciəsinə səbəb olan yol qəzası oldu. Hadisə ötən gecə Bakının Qaradağ rayonu Ələt qəsəbəsində baş verib. İçərisində 4 nəfərin olduğu Daiva markalı minik maşını hərəkətdə olarkən yol kənarındakı yanacaq doldurma məntəqəsində növbədə dayanan Şagman markalı yük avtomobilinə arxadan çırpılıb. Nəticədə sürücü 26 yaşlı Rövşən Hacızadə və onun 24 yaşlı qardaşı Üzeyir Hacızadə, onların xalası oğlu hərbi xidməti başa vurub qayıdan Həsən Həsənov dünyasını dəyişib. Fövqəladə Hallar Nazirliyinin xüsusi riskli xilasetmə xidmətinin xilasediciləri hadisə yerinə cəlb olunublar. Mini avtomobilində sıxılmış vəziyyətdə qalan cəsədlər çıxarılaraq aidiyyat üzrə təhvil verilib. Xəstəxanaya yerləşdirilən Nicat adlı gəncin vəziyyəti isə ağırdır. Həmin şəxs isə əsgərlikdən evə qayıdırmış və ölən qardaşlardan Rövşən Hacızadə ailəli olub və bir övladı var. Faktla bağlı araşdırma aparılır. Bəli, əcəl hərdən bu cür amansızlıqlar da törədir. Bir ailənin iki övladı və bir nəslin də üç balası. Astara rayonunda İran vətəndaşının idarə etdiyi yük maşını qəza törədib. Yoldan çıxaraq gözəllik salonunun üzərinə aşan maşının sürücüsü elə hadisə yerində dünyasını dəyişib. Astara Şahağacı yolunda maye qaz daşıyan Volvo markalı yük maşını yoldan çıxaraq aşıb. İran vətəndaşı 40 yaşlı Seyid Məhəmməd Reyhaninin ürək tutmasından halı pisləşib və sükan arxasında idarə etməni itirərək yoldan çıxıb. Maye qaz daşıyan yük maşını aşandan sonra yolun kənarında olan gözəllik salonuna çırpılıb. Salonda 3 nəfər olsa da xoşbəxtlikdən xəsarət alan yoxdur. Bundan əlavə qəza nəticəsində kəndin 10.000 kilovatlıq elektrik dirəyi də sıradan çıxıb və nəticədə yüksək gərginlikli elektrik xətlərinə ziyan dəyib. Baham yol gəlmiş, İrandan baham çıxmış o. Bizim qaz maşınlarımız doludur və bu boşaltmış. Çünki ürəyin xəsarətinə görə bu deyə gedirəm İrana. Gəlir görür bu hadisə üz verir. Hadisə yerinə dərhal Fövqəladə Hallar Nazirliyinin xilasediciləri cəlb olunub. Deformasiyaya uğramış yük maşınının içərisində sıxılmış vəziyyətdə qalan sürücünün cəsədi çıxarılaraq aidiyyatı üzrə təhvil verilib. Faktla bağlı Astara rayon polis şöbəsində araşdırma aparılır. Məhəmməd Rzayev, Şahin Mirzayev, Astara. Bədbəxtlik gözlənilməyən, arzulanmayan və buna rəğmən qəfil gəlib çağırılmayan yeri dar eləyən üzdən iraq. Kim istəyər arzuların apardığı uzaqlara çatmamaq? Amma sən saydığını say, gör, fələhinə sayır. Şaftalı yeyib ağzını dada gətirmək istəyən yeni yetmənin ağzının dadı bir dəfəlik qaçdı. Boğazında qalan tum onun həyatına nöqtə qoydu. Tum qədər kiçik bir şeylə ölüm təbili çalınanlar az deyil, axı dünya fanidir. Lənkəran sakini meyvə yiyərkən dünyasını dəyişib. Boğazında şaftalı tumu qalan 14 yaşlı Talih Nəsirzadiyə əvvəlcə atası ilkin tibbi yardım göstərməyə çalışıb. Nəticə olmadığından o, uşağı dərhal Lənkəran rayon mərkəzi xəstəxanasına aparıb. Lakin xəstəxanaya çatanda artıq yeni yetmə dünyasını dəyişib. Hadisə zamanı oğluna ilkin tibbi yardım göstərməyə çalışan atanın da barmaqları zədələnib. Meyit müayinə olunmaq üçün Məhkəmə Tibbi Ekspertiza və Patoloji Anatomiya Birliyinin yerli şöbəsinə təhvil verilib. Dünyasını dəyişən Talih Nəsirzadə ailənin yeganə oğlan övladı olub. Gürcüstan vətəndaşı Kür çayında batıb. Bədbəxt hadisə azərbaycanlıların kompakt yaşadığı Marneoli rayonunun ölkəmizlə sərhəddə yaxın hissəsində baş verib. Əslən azərbaycanlı olan 23 yaşlı Pərviz Yusifov naməlum şəraitdə çayda batıb. Onun axtarışlarına Qazağın 2-ci Şıxlı kəndindən başlanılıb. Əraziyə Fövqəladə Hallar Nazirliyinin dalğıc xilas ediciləri cəlb olunub. Cəsədin axtarışları Kür çayının Axsafa rayonundan keçən hissəsində davam etdirilir. Siyəzən rayonunda ilan sancma faktı qeydə alınıb. Hadisə rayonun Yenikənd kəndində olub. 24 yaşlı Hüseyin Bağırov sahədə ot yığarkən ilan onun sağ ayağını sancıb. Zərər çəkən dərhal Siyəzən Regional Diagnostika Mərkəzinə yerləşdirilib. Müvafiq yardımlar göstərildikdən sonra Hüseyin Bağırov ambulator müalicəyə buraxılıb. Analoji fakt Tovuzun Ağdam kəndində də olub. Kənd sakini 49 yaşlı Mehdixan İsayev əkin sahəsində işləyərkən sürünən onun sağ əlindən sancıb. Yaralı dərhal Tovuz rayon mərkəzi xəstəxanasına yerləşdirilib və ona tibbi yardım göstərilib. Zəhər əleyhinə zərdab vurulub. Vəziyyəti orta ağır qiymətləndirilir.
Yəni ki, insan öləcəksə öləcək, əcəl yaxınlaşdısa yaxınlaşdı. Bunun heç bir vəclə qarşısını almaq mümkün deyil. Az öncə izlədiyimiz faktlar buna bir daha rəvac verir bu sözləri deməyə. Çünki bildik, izlədik, gördük ki, ailənin tək övladı idi, cəmi 14 yaşı var idi və ailə artıq onların həm övladı olmayacaq, həm də ölüm var, ölüm kimi, ölüm də var, zülüm kimi. Durduğu yerdə qəfil şəkildə xəstəlik falan deyil, bir şaftalının tumu onu həyatla vidalaşdırdı. Bakının Pirşağı qəsəbəsində həkim bıçaqlanıb, hadisə Sabunçu rayonu 14 saylı köməkçi təcili yardım stansiyasında qeydə alınıb. İddiaya görə xəstə baxıcısı işləyən qadının birinci həyat yoldaşı Qazaq sakini Ayaz Hüseynov sarxoş vəziyyətdə və əlində bıçaq xəstəxanaya gələrək keçmiş arvadını öldürmək istəyib. Bu zaman stansiyanın həkimi Əflatun Yusifov araya girərək qadını qorumağa çalışıb. Lakin qarşı tərəf sakitləşməyərək qadının əvəzinə 64 yaşlı həkimi qarın layihəsindən bıçaqlayıb. Yaralı ağır vəziyyətdə xəstəxanaya yerləşdirilib. Ayaz Hüseynov Sabunçu rayon polis idarəsi 15-ci polis bölməsinin əməkdaşları tərəfindən tutulub, faktla bağlı araşdırma aparılır. Yəni, hərdən belə də olur. O qadının günahı nəydi? Yəni, həkimin heç bir günahı yox idi, güdaza getdi. Ömrünün yarısından çoxunu həbsxanada keçirib, törətdiyi əmələ görə yolu yenə də dəmir barmaqlıqlar arxasından keçməli olacaq. Söhbət çətənə əkib becərən Hacı Qabul sakinindən gedir. Eyni əmələ görə daha bir neçə nəfər saxlanılıb. İzləyək. Hacı Qabulda 33 il məhkumluq həyatı yaşayan kriminal avtoritet saxlanılıb. Hacı Qabul sakini Mirzə Fətəli Axundov küçəsi 35 ünvanında yaşayan 63 yaşlı razbojnik ləqəbli İlham Səmədov 9 ədəd çətənə kolunu əkib becərdiyinə görə tutulub. Əvvəllər məhkum olunmuş? Bəli. Neçə dəfə? 10 dəfə. Nə üstündə tutmuş? Hər şey üstündə. Bir ikisini çəkimdə? Razboj, oğurlu, bilin adam vurmaq. Narkotik vasitələrdən? Bəli, bir dəfə. Kürdəmirin Şıxımlı kənd sakini 50 yaşlı Ziyə Səmədov da eyni səbəbdən saxlanılıb. Polisin keçirdiyi əməliyyat axtarış tədbirləri nəticəsində onun yaşadığı evin həyətyanı sahəsində narkotik tərkibli çətənə kol aşkarlanıb. Ziyə Səmədov eyni əmələ görə 8 il məhkumluq həyatı yaşayıb. Kürdəmir rayon Şıxımlı kənd sakini 1967-ci il təvəllüdlü Səmədov Ziyə Bilaloğlunun yaşadığı evin həyətyanı sahəsinə baxış keçirilən zaman evin həyətyanı sahəsində yerləşən bağ sahəsində 28 ədəd kultivasiya edilmiş çətənə kolları aşkar edilərək götürülmüşdür. Astara Gömrük İdarəsinin Gömrük Hüquq Pozmalarına Qarşı Mübarizə Şöbəsinə daxil olan məlumat əsasında İrandan ölkəmizə piyada gələn Azərbaycan vətəndaşının üzərində şəxsi yoxlama aparılıb. Yoxlama zamanı vətəndaşın daxili orqanlarının tibbi müayinədən keçirilməsi zərurəti yarandığından o Gömrük əməkdaşlarının müşayiəti altında Astara rayon mərkəzi xəstəxanasına aparılıb. Xəstəxanada tibbi müayinə nəticəsində vətəndaşın daxili orqanında bir ədəd bükümdə xalis çəkisi 1.4 qram olan narkotik vasitə metadon və 2 ədəd bağlamada xalis çəkisi 65.1316 qram olan psixotrop maddə metamfetamin aşkar edilib. Bütün faktlarla bağlı araşdırma aparılır. Dövlət Sərhəd Xidmətinin əməkdaşları külli miqdarda qaçaq malın Azərbaycana gətirilməsinin qarşısını alıb. Yolun 4-ü saat 01 radələrində Yardımlı rayonunun Abbaslı kənd ərazisindəki sərhəd zastavasının xidməti sahəsində dövlət sərhədi istiqamətində hərəkət edən 3 nəfər aşkar edilib. Dayan çağırışına və xəbərdarlıq atəşinə məhəl qoymayaraq hadisə yerindən qaçmağa cəhd göstərən Yardımlı rayon sakinləri 23 yaşlı Elnur İmanov və 22 yaşlı Sarvan Əsmənov saxlanılıblar. Sərhəd pozucularından biri isə havanın qaranlıq olmasından və ərazinin mürəkkəb relyef xüsusiyyətlərindən istifadə edərək geriyə qaça bilib. Əraziyə baxış keçirilərkən Azərbaycan-İran dövlət sərhədində gizlədilən 5550 qutu müxtəlif markalı siqaret aşkar olunaraq götürülüb. Fakt üzrə əməliyyat istintaq tədbirləri davam etdirilir. Oğurluq əvvəla haramdır, daha sonra qınanılandır və ən əsası bəşər övladının bəşəriyyətə saçdığı böyük bir utancdır. Ələl xüsusda bu əməli bəşərin ali və nəcib varlığı, yəni qadın edirsə, bu dəmdə haqlı sual meydana çıxır. Sürüklənən bir əməllə sürüklənən bəşəriyyət necə yüksələcək? Nəsimi rayon polis idarəsi 22-ci polis bölməsi əməkdaşlarının keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində iyunun 15-də və 28-də əcnəbi vətəndaşın cibindən 180 ABŞ dolları, Bakı şəhər sakini olan bir qadının çantasındansa 800 manat və 400 ABŞ dolları pul uğurlamaqda şübhəli bilinən Gülnarə Novruzova Şirvan şəhər ərazisində tutulub. Ətrafında aparılan tədbirlərlə onun cari ilin mart ayından iyun ayına dəyə olan müddətdə Nərmanov rayon ərazisində Bakı şəhər sakinləri olan 4
4 qadının çantasından pul, mobil telefon və sənət uğurlaması da müəyyən edilib. Saxlanılan Gülnarə Novruzovanın ətrafında Nəsimi rayon polis idarəsi 21-ci polis bölməsinin və Nərmanov rayon polis idarəsi 16-cı polis bölməsinin əməkdaşları tərəfindən əlavə tədbirlər aparılıb. Onun mayın 4-də, 19-da və 24-də paytaxt sakinləri olan 3 qadının çantasından 300 manat pul, 200 avro və 200 ABŞ dolları, içərisində 1000 manat olan pul qabı, habelə sənət uğurlaması da müəyyən edilib. Faktla bağlı Nəsimi rayon polis idarəsinin istintaq şöbəsində cinayət məcəlləsinin müvafiq maddələri ilə cinayət işləri başlanılıb, əməliyyat axtarış tədbirləri davam etdirilir. Polis əməkdaşları uğurluq etməkdə şübhəli bilinən Gülnarə Novruzovanın digər analoji cinayətlərdə iştirak etdiyini də istisna etmir. Onun əməllərindən zərər çəkən başqa vətəndaşlar varsa, bu barədə Daxili İşlər Nazirliyinin 102 zəng mərkəzinə və ya Nəsimi rayon polis idarəsinə müraciət edə bilərlər. Çox təəssüflər olsun. Nə qadınlığa yaraşmadı, nə də ki o simadakı gözəlliyə. İmişli rayon Bəhrəmtəpə qəsəbəsində yerləşən məcburi köçkün şəhərciyində yanğın qeydə alınıb. Alov həmin şəhərcikdə məskunlaşan Fuad Muxtarova məxsus həyət yanı sahədə yerləşən təsərrüfat damından başlayıb və havanın küləkli olması qığılcımı gücləndirib. Ümumi sahəsi 50 kvadrat metr olan qamışdan tikilən bina və içərisindəki əşyalar yanaraq külə dönüb. Hadisə yerinə İmişli rayon yanğından mühafizə xidmətinin texnika və canlı qüvvəsi cəlb olunub, yanğın söndürülüb, alovun ətrafda yerləşən evlərə keçməsinin qarşısı alınıb. Hazırda faktla bağlı araşdırma aparılır. Bu oğlumun əldamsıdır. 1500-ə qədər maxət çəkmişdim. İçərisində şifri vardı. 5 kuba qədər taxta vardı. Ondan sonra toyğu cüzəsi vardı, heç bilmirik indi orada kabab olub. Necə olub bilmirik. 150 dənə kip almışdım. 3 manat 50 qəpik. O yanıbdı. Nə qədər şifrim, materialım. Bunlar hamısı yanıb, göz qabağındadır. Kreslosu, divanı, deyir daha göz qabağındadır. Qərb bölgəsində əsən külək Samuxda fəsadlar törədib. Axşam saat 18 radələrində rayonun Sərkər kəndində iri gövdəli çinar ağacı qırılaraq Əli-Əsəd Abbasova məxsus Niva markalı avtomobilin üzərinə aşıb. Nəticədə minik maşını yararsız hala düşüb. Rayon Fövqəladə Hallar Komissiyasının üzvləri əraziyə cəlb olunublar. Küləyin vurduğu ziyan hazırda araşdırılır. Evdə uzanmışdım. Bir də uşaq gəldi ki, baba nəsə maşının üstə düşdü. Gəldim, gördüm, çınar ağacı uçub maşının üstə düşübdü. Külək o qədər külək yox idi. Özünüz görürsünüz, ağac ortadan çürüyüb, az bir hissəsi qavıq saxlayır. Haradasa ağacın bir 5 ton ağırlığı var. Bu ağırlığa tab gətirməyib, ağac yerə düşüb. Daxili işlər orqanları tərəfindən gün ərzində 111 cinayət faktı qeydə alınıb, onların da 22 istizlərlə açılıb. Cinayət məcəlləsinin müxtəlif maddələri ilə axtarılan 15 nəfər tutularaq istintaq orqanlarına təhvil verilib. Avtomobil yollarında 5 yol nəqliyyat hadisəsi baş verib, nəticədə 4 nəfər ölüb, 10 nəfər xəsarət alıb. Daxili işlər orqanları əməkdaşlarının həyata keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində narkotiklərlə əlaqəli 6 qanunsuz saxlanılan silah sursatla bağlı bir fakt müəyyən edilib. Cinayət törətməkdə şübhəli bilinən 16 nəfər tutulub. Bəli, daha 16 nəfər üçün ömür gün bu andan etibarən dəmir barmaqlıqlar arxasında çürümək məcburiyyətində qalacaq, müvəqqəti də olsa. Amma ömrü günü bada vermək olmaz, çünki ömür gün də bizə müvəqqətidir. Yəni, az öncə izlədiyimiz faktlar, xoş olmayan olaylar bir daha sübut etdi və bir daha bunu təkrarlayıram ki, əcəl qəfil gəlir, onun qarşısını heç kəs ala bilmir. Ona görə də biz olaq, bizə aid xarakterlərlə, xüsusiyyətlərlə özümüzü qoruyaq, yaxşı olaq, yəni, ölmək olar, hamı ölə bilər. Əsas odur, yaxşı əməllərimiz bizimlə geçsin. Əks təqdirdə ömür gün də bu dünyada elə dəmir parmaqlıqlar arxasında çürüyür. Allah əmanət olun, nəsibdə varsa növbəti gün yenə görüşəcəyik.